Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. İnne dine indallahi l-islami l-akhirlah. Şükürler olsun ca Rabbimize. Məscid-ül Nəbəviyyə gəldik. Onun yanında da nə idi otelin adı? Otelin adı Təyyibə. Çox gözəl adı var. Və Təyyibəti lillahi və səlavatı və Təyyibə. Biraz həyəcanlıyam, sözü doğru demədim deyəsən, amma bunu təşəhhüddə deyilir. Məscid-i Nəbəvidə yaxınlığında namazımızı qılmışıq. Şükürlər olsun Allahımıza. Şükürlər olsun, gözəl müdiriyyətimiz var iş yerində, təqvalı mömin qullardan bizi göndərib gəlmişik. Ümrə ziyarətinə Allah nəsib eləyib, qismət eləyib. Vasitəçi də var və sağ olsunlar. O cümlədən qardaşlarım, bacılarım, Hümbət qardaşım, Amir qardaşım, xanım bacım, Yecanə bacım, Naybə bacım və onların ailəsi, balaları. Onların ailələrinə, balalarına da həc, ümrə, gözəl ziyarətlər nəsib olmağı arzu edirəm Allahdan. Onlar mənəvi, maddi, fiziki dayaq olublar. Yəni, fiziki, mənim hətta ağır sumka götürməyimi istəməyiblər. Çünki belə bir müqəddəs şəhərə gəldiyimdən onlar məni hörmətli tutdular. Allah da onları ansın, onları gözəl ruzi bəxş eləsin. Evlərinə, ailələrinə xeyir, bərəkət diləyirəm. Şükürlər olsun ca Rəbbimizə. Belə bir ziyarət hər çən hər kəsə qismət olmur. Göy gürüldüyür, görünür, yağış yağa bilər. Bu Məscid-i Nəbəvi həmişə canlı yayımda verilən məsciddir. Baxanda da görüb biləsiniz, tanıyasınız. Burada insan ruhlanır, insana gözəl, necə deyərlər, təəssürat yaranır. İnsanın yaşam tərzi artır və yaşadığı zamanda daim Rəbbimizə şükür edərək ibadətlərinin sayını, şükürünün sayını artırmağı özünə borc bilir və istəyir. Burada dünyanın hər bir yerindən bir çox, hər bir millətdən də yəqin ki, var. Hamı bir-biri ilə qardaşdır. Allah üçün hamı bir-birini sevir, hörmət edir və həqiqətən Allah buyurub ki, möminlər bir-birinin qardaşlarıdırlar. Biz qardaşlarımızın arasındayıq. Allah bizi bu yolda edəcəyimiz ibadətlərdə, yolumuzda şeytanın azdırmasından, fitnə fəsadlarından, təhlükələrindən, əzab əziyyətlərindən qorusun. Allaha sığınıb, Allaha pənah aparırıq, Allahdan yardım diləyirik. Həmd olsun aləmlərin Rəbbi olan Allaha deyirik. Bax, qadınlar hamısı bizi örtülü, gözləri də görünmür. Onları çəkməkdə heç bir, yəni, günah inşallah ki, yoxdur. Allah bağışlasın günahlarımızı və mən ümid varam ki, ola bilsin kimlərsə videomuza baxa bilər. Mən bunu ola bilsin YouTube-a yerləşdirəcəm və digər videolarımızı. Bura video çəkməyə gəlməmişik. Sadəcə olaraq boş vaxtlardır, namazımızı qılmışıq, rahatçılığımız var. Ona görə çəkirik. Əslində, bu ibadətdən adam qorxur ki, haradasa birdən yəni, mane ola bilər. Mən, Rüfət mən bir dəqiqə, otelimizi göstərəcəm.
Tayyip'e otelidir. Ve o otelimiz halihazırda buradan biraz ehtiyat edirəm ki çeke bilmərəm, ama yaxınlaşacağım, çekeceğim. Ulduzun sayını bilmirəm, onu bilirəm ki çok çok konfortlu, her şeyle demek olar ki təmin olunmuş oteldir. Orada evde elədiyin təminatdan daha çok dikkat ayrılmış bir şekilde, formada insanların rahatçılığı için otağı her şeyle təmin etmişler. Yatacak da çok güzel görünür. Ümit varam ki rahat yuxumuzu da yatıb gəlib digər namazlarımızı da, o cümlədən sübh namazımızı da vaxtında çatdırıb qılacağıq. Rüfət mənim, bir dəqiqə. Dene. Büyümedi bu. O şekilde çekim. Yoksa biliyor musun? Çekti de sen. Ha, çekti. Ha, qabaq kamera demeli. Bak bizim otel. Baba, bu oteldir. Şimşek çatdırdı. Baxır adı. Çok güzel oteldir. 10 mertəbədir mən belə başa düşürəm ki. Ha. Otelə girəndə müxtəlif zallardan, otaqların özündən, foyedən və resepsiyonun özündən gözəl ətir qoxuları gəlir. Arzu edirəm ki vətənimiz də belə iman din sahibi olaraq, bax, belə Allahın razı qalacağı, Allah xoş gedəcək işlər görsün, ibadətlər üçün yaxşıca təminat olsun millətimiz, xalqımız üçün. Biz də uğur qazanaq, bizim millət də rahatlıq tapsın. Çünki bizim millət ona layiqdir. Bizim millət qonaqpərvər və sülhsevər, mehriban, qayğıkeşdir. Bizim xalqımızın arasında yaşayan müxtəlif millətlərin nümayəndələri var. Onlar da bizim çevrimizdə yaşadıqlarından xoşaldılar və onlar bizim qardaşlarımız, bacılarımızdır və onlar onu hiss edirlər. Millətin anası olmayaraq. Amma bizim bu öz yumuşaqlığımızdan istifadə edib bəzən digər dövlətlər bizim xalqa çətinliklər yaratmışlar. Amma artıq bu mümkün olmayacaq inşallah. Bizim xalqımız, dövlətimiz möhkəmdir və cəsur xalqıq, döyüşkən xalqıq, həm də onunla bərabər baxmayaraq ki qonaqpərvərik, qayğı keşik, başqalarının da qayğısına qalırıq. Öz ocağımızdan, torpağımızdan bizim içərimizdə yaşayanlara bərabər hüquqla yaşamalarını başqa xalqa da imkan yaradılmışdı. Şükürlər olsun Allah. Bu bizə Allahın lütfündəndir. Gözəl bizim dövlət başçımız var, gözəl idarə edir. Mən onun üçün də dua edirəm. Allah onun da işlərini avan beləsin. Mən bura gələndə Zahur qardaş, ondan sonrasına Rövşən qardaş mənə zəng eləmişdi. Mən bir bağca nasazlamışdım, onunla bağlı hal-əhval tutdular. Ondan sonrasına Talik qardaşa, Tural qardaşa mən buradan dua edirəm, onları da hidayət və həc ümrə xeyir rihlər nəsib olmalarını diləyirəm. Və digər dostlarımız, Akif dostlarımıza, Akif kimi gözəl, dəyanətli bir dosta, yoldaşa
da dua edirəm. O da imanda, dində yaxşı bir əməl sahibidir. Biz onunla dəfələrlə cümə namazı qılmağa getmişik. Mən onun imanına çox xoşlandım və digər qardaşlarımız, o cümlədən iş yoldaşlarım, digərləri var. Görəndə ola bilsin, mənim həyəcan hissindən bəzilər yadına düşə bilmir, ancaq yaxşı əhmətli qardaşlar var. Fuad qardaşımız var. Ondan sonrasına orada öz qardaşım, Amil qardaşım, maşallah, imanına, dininə çox, həm də türk oluqdur sanki, türk millətini, xalqını sevən bir insandır. Bizim aqsaqqalımız, bizim başımızın tacı mənim böyük qardaşım Hümbət. Maşallah. Allahım onu sağ salamatçılıq içində elə, həmçinin Amir qardaşımın ailələrini, xanım bacımı və ailəsini, Yicənə bacımı və ailəsini, Naybə bacımı və ailəsini, onların ailələrini, xanım bacımın ailəsi, mənim çox hörmətli, aqsaqqal saydığım, ona layiq olan, çox ürək təmiz İsmail müəllimə, həc ümrə yaxşılıq diləyirəm, xeyir bərəkət arzulayıram. O cümlədən adil, çox zəhmətkeş, çox qoxuma, qardaşa, cəfakeş, qayğıkeş və etibarlı bir adam olduğunu görə ona xeyir, bərəkət, yaxşılıq diləyirəm. Yaşara çox əl açıq, çox gözəl bir xasiyyət, mehriban, səmimi və əlində olanı hər bir kəslə görüşməyə hazır olan bir insan olduğundan ona xeyir, bərəkət diləyirəm, balalarına diləyirəm. Abbasa, Şahbaza, Zərişə, burdan Adilin balaları, Turala, Nuriyə, xanım bacımın Turaniyə, Tınzaliyə, Ümbət qardaşımın Qabilə, Zeynəbə, Qasamallı balasının adı yadından çıxır, Yahyaya, Amir qardaşımın balası, Abdullaha, Fəridiyəyə və Fatiməyə, xanım bacımın gözəl nəvələri, ən çox istədiyim Fatimə və digərlərinə. Əsra Nur var biri, oğlanın adı bağışlasınlar, yadımdan çıxıb, qoy Allahın xatirində qalaraq, Allahın rəhmi, mərhəməti üzərinə olsun. Şükürlər olsun Allaha, gözəl baladır. Fətmanım, qalxaq. Ya Rəbbilər əmin, şükürlər olsun sənə. Belə gözəl, rahat. Otelində qalırıq. 12 milə, 12 milə. Allah əkbər. Allah əkbər. Bir qadın yıxıldı, ekskalatorda. Arxası üstə. Allah əkbər. Ya Allah. Biraz təsirli iş oldu. Qadın qalxdığı yerdə ekskalatorda özünü müvazinətini saxlaya bilmədi və yıxıldı. Çox təsir edirəm. Mən ona kömək edə bilmədim. Səhhətimlə bağlı. Müfət müəllim kömək elədi, Allah kömək edir. Amma gərək həmişə adam bir-birinin yanında. Bax, bax, görək. İnşallah. Gəl. Reception. Buradan liftimizdir. Açıldı 9-cu mərtəbədə. Yaxşı yeri. Gələdik, gələdik. Ha? Gələdik, gələdik.
Burada. Pardon, ha doğru. Biraz. Zallar çoxdur. Hər bir şey gözəlliyi ilə bir-birinə oxşuyurdu ya. Birinci gündür, birinci dəfədir. Namazdan qayıdırıq otelimizə. Bir döydüm, döyməyə qal. Gəl. Ya Allah. Assalamu aleykum ve rahmetullahi ve barakatuhu. Bless my make my room. Up my room. Bless make my bless make. Bu da room yine lazım. Up my room. Bu bizim otaqdır. Bir dakika icazə verin, mən buranı bir balaca çəkim. Ne gözəl bir otaqdır, maşallah. Bərəkallah. Vəla həvlə bəla. Qüvvətə illa billah. Beləliklə biz yerləşmişik burada. Şükürlər olsun Allah'a. Elhamdülillahi Rabbil Aləmin.